Amiləm Zeyrin də 10 xalı var Xəzirdə. 3 reboundla mübarizə aparır. Səid İsmayılovdan idiot! Jordan Perkins, İsmailov topu aşağı posta indirdi. İndi Butyankovs və McLaughlin mübarizəsi var. Jeremy McLaughlin sol çin üzərindən döndü və qayfəsində sona qədər izləyir onu. Polat Xanlı, Amil Əmzəyevdən sıyrıldı burada. McLaughlin. Kobe Johnson, McLaughlin. Səid İsmailov topana kesildi. Ötürmə Jeremy McLaughlin. Dört halı var McVital'ın. McLaughlin karşısına Asanov aldı. McLaughlin, Jeremy McLaughlin, Davenport'a topu indirdi. Kilon Davenport, topsuz oyun, blok Jeremy McLaughlin'den entry. Platek, Andrew Platek'in atışı kaçır, hücum reboundu Jeremy. Karşısında Perda Amil Əmzəyevdən, küncü ötürmə McLaughlin, tıxaca daxil oldu, alıqla top itirəcəkdi, Səid İsmailov, küncü. Amil Əmzəyevdən, Perkins, ötürmə McLaughlin. Katı yaxşı gördü. Basket bir detal. Şirzad Şirzadov, Ender Polatxanlı, Mike Holton, Ezra Wilson ve Kevin Devon. 40 edir hesabı. Mike Holton. Kevin Devonport. Yaxşı. Andrew Platek, Amil Əmzəyev, topsuz kat idealında Amil Əmzəyev. Yaxşı müdafiə Nicat Məmmədlidən, Jeremy Mack. Bu iki oyuncunun adını gedir. Efsanevi Michael Jordan məhz Şimali Carolina Universiteti. Thank you.
oyuncularından, en yaxşı oyunu quran basketbolcularından biri, belki de birincisidir. Sənin son hücumunu izləyə bilərik. 11 saniyə vaxt qalıb. Jeremy McLaughlin tək. Adını çox yaxşı tanıyır. Russell Westbrook bu basketbolçudan söhbət edir. Amma bizim liqamızda bu mövsüm. Oyunun MVP'si stille de yatta kaldı. Tırbaşlayla ayrı bir isteğiyle çıkıp Said İsmailov, ona göre ki en hoş anlardan biri yaşanan hazırda parket üzerinde. Çok gergin bir mübarize ve Jeremy McLaughlin herkes istediği kimi bence alınmadı. Hücum seti McLaughlin ikinci ay.